öncə law tv-də məhkəmədə nə baş verir? generallar danışmağa başlayıblar pensasiyon ifadələr verib. Bəzi tamaşaçılarımız işgencələrə kim rəhbərlik edib söhbət Tərtər işindən gedir. Beləliklə, Müdafiə Nazirliyinin keçmiş idarə rəisi General Mayor Rəsim Əliyev 2017-ci ilin may-iyun aylarında Tərtərdə hərbiçilərə qarşı işgencələrin Nazir və Başqərargah rəisinin razılığı ilə həyata keçirildiyini iddia edir. Bu barədə o məhkəmədə ifadə verərkən danışıb. Nazirliyin ideoloji iş və mənəvi psixoloji təminat idarəsinə rəhbərlik etmiş 22 il yarımdır ehtiyatlı olan Rəsim Əliyev hərbiçilərə qarşı işgencələrə i tam olanlardan 4 nəfər məhkəməsində şahid kimi dinirilib, söhbət o dövrdə hərbi hissə komandiri olmuş pokonik Müsal Əskərov, hərbi hissənin gəreqar -gər rəisi Rəşid Niftəliyev, o dövrdə müddətdən artıq xidmət edən hərbi qulluscular Ramil Qarayev və Rüstəm Əskərovdan gedir. Rauf Çiyev dedi ki, bunları başa sala bilmirəm ki, belə olmaz. Tərtərdəki olaylarla bağlı məhkəmə araşdırmalarına isə məlum olur ki, orada hərbçilərin Ermənlilərə casusluq şübhəsi ilə sorğu-sualə çəkilməsi, işgəncəyə məruz qalması prosesi 2017-ci il mayın 1-dən başlayıb. Rasim Əliyev deyir ki, o Tərtərə mayın 9-da ezam olunub. Ondan əvvəl isə hazırki başqərəgəhrəyisi o dövrdə Nazirin şəxsə heyət üzrə müavini olan Kərim Vəliyev Tərtərdə olub. Geçdik. Çox xahiş edirəm. Ayannamı paylaşan həzli. Min nəfər artıq izləyicilər, hərəniz bir dəfə paylaşsaz, o deməkdir ki, ən azı 6-7 nəfər də sizə qoşulacaq. Bu 7-8 min baxış deməkdir. Lütfən təzri paylaşın. Ekranda gördüyünüz bu Kərim Əliyev var ya. Bu Kərim Əliyev yazı gəlirmi biz bu işi başlayanda müsabir verirdi ki, ümməti mənim belə şeydən xəbərim olmuyor. Baxın ha, bu adam Bir başa o vağzifəsi idi ki, təbiətində olan əşim və zəbitlərlə nə başqağıb, nə baş verir bilsin. Həyəcsicəsinə, tərbiyəsizcəsinə bu adam danırdı ki, bax Kərim Vəliyev. Mən üstüncəş olmayıb, çetərdirdə. Nə danışırsınız? Şərh olmamışam. Yaza gəlirmi? Və bunu şəxsən mənə tərəflən çox yaxın hürmət etdiyim insanlar oldu. Sən tanırsan, Kərim bilir, belədir. Ay mən onları inandıra bilmədim ya kişi. Ola bilər ki, olabilə, bu adam səndən dost olsun, sənin cibə pul qoysun, səndən nə hörmət, münasibət qursun, bilmirəm. Ölə-bələ 5-10 e, nəfərə yaxşı olsun, ailəsindən, dostuna, qonşusuna ola bilər. E, mən konkret faktdan danışamıyam e, mən. Mənim məlimdə təkcib olunmaz faktlar var. Mən nə dediyimi gözəl bilirəm. Əziz vətənlər. Siz təsəvvür edin ki, mən Azərbaycandayam, Bakıdayam və o vaxt 2021-ci ildə, hələ mən 2019-su demirəm ki, biz işə başlayanda bu işi məna oldular, qoymadılar. 2020-də imkan eləmədilər. Biz bu işi başladıq 2021-in desan ofrendi oldu da, yəni? Hə, martında. Təsəvvür edin ki, mən indi ordayam. Bu o məlumatda çatdırıram sizə. Bu adımı da vermək ki, məni o tutur. Baxın ha, Elnur Məmmədov kimi, Yuqar Məmmədov kimi. Kiisən yalan ifadə versə, gedir subut edir də buna. O vaxt 2021-ci ilin mart ayında Mənə həbs edilib, bunu bağlamaq ödürəcək. Şey. Siz anlaysınız nə baş verir. Qubadibad oğluğun bu gün həbs olunması bir çox nəstərləri üst üçün bir bağlamaq üçündür. Qubadibad oğluğun şəhərdən həbs olunması həyasızcasına onu xidmət edir. Mən də orada olsaydım 2018-də gəlib bura sığınmasaydım bu ingilis xalqına mənə də həbs elədilər, bu görülən bu işlər var da baba baba. Bu 10 ildə nəләр eləmişəm ha. Üz istirəm bunu təkəbürə yazmayın. Belə desə yəx çıxıb eləmişəm. Sizdə bir yerdə hələ biri buşu görmüşük. Bunlar kim görəcəydi? Bunu kim eləyəcəydi? Bu işin kimə çatacağıydı? Açacağı yox atıyan. Özünüzə halladıb eləməyin. Ona görə də ehtiyatlı olmaq lazımdır. Mən dəfələrlə Azərbaycan da fəaliyyət göstərən siyasətçilərə, şu nasirlərə bir çoxuna demişəm, iz eləmişəm, kişilər, siz lazım gəlsə də Məmməd Əliyevə də danışın ha. O quru qələbəyib özünü -özü yandırmayın. Tutulmaq qəhrəmanlıq deyil ki. Qəhrəmanlıq düşmənə qalib gəlməkdir. Nəticə, nəticə qalib gəlmək, qələbə çalmaq. Sən Ay sənin həbsin o qələbənin suratlandırdığı üzə kirabs xanıya. Yo. Əgər sənin qapısın bunu uzadacaqsa, vay nə olacaqsa, çaşdırıb sorulmurmu? Şəxsən Qubadov ad oğlunun Bir də naşı formada gəlib bu Azərbaycanda həbs olunması adamın ürəyinə ağrıdır və heç xoş ora bir şey deyil. Amma mənim xalqımın bilmənidir ki, Qubad İbadoğulların həbsi bax bu rejim tərəfindən belə həyətsizcasına götürülməyə doludur. Bir şey ki bunun generalı bax Kərim hey, bu Kərimbəliyev həyətsiz bu da tərbiyəsi yox bu adamın. Mən niyə bəzən bu şeylərə belə əsəbi reaksiya verirəm? Mən bir də başqacılıq baxıram bu şeylərə. Mən özüm şəxsən olsam İnsan hər gün günah töredə bilər, yəni günah edə bilər. Həmişə səhv edə bilər. Tərbiyəli adam səhvini etiraf edib üz istəyir. Səhv eləmişəm. Məni bağışlayın. Ya həyat yoldaşına qarşı səhv eləyib, ya övladına qarşı, ya dövlətinə qarşı, ya xalqına qarşı, fərq eləməz. Tərbiyəli adam üz istəməlidir. Bu adam tərbiyəsiz adamdır, bu Kərim Vəliyev. Buna min dəfə xəbər göndərdim mən efirdən və dolası ilə şəxsi dostlar vasitəsilə. Nə hə kişi. Münasibətini bildirir. Kəter məsələsində adam ağzına sualdı deyəndə və əksinə hesabə verdi ki, məniş şey olmur. Bunlar bunlar nağıl danışırdılar, yalan danışırdılar. Xanlarbəyov kimi. İndi baxın görün Rəsim Əliyev nə deyir? Əliyev danışır ki, gedəndə orada yüzlərlə işgəncəyə məruz qalmış, əlləri, gözləri bağlı hərbiçi görüb, həmin vaxt Müdafiə Nazirliyinin Hüquq İdarəsinin rəisi Rauf Kişiyev də orada olub. Rauf Kişiyev dedi ki, bunları başa sala bilmirəm ki, belə gedəndə orada yüzlərlə o sala çəkilməsi və işgəncəyə məruz qalması prosesi 2017-ci il mayın 1-dən başlayıb. Rasim Əliyev deyir ki, o Tərtərdə mayın 9-da ezam olunub. Ondan əvvəl isə hazırki Başqərargah rəisi o dövrdə Nazirin şəxsi heyət üzrə müavinə olan Kərim Vəliyev Tərtərdə olub. Əliyev danışır ki, gedəndə orada yüzlərlə işgəncəyə məruz qalmış əlləri, gözləri bağlı hərbiçi görüb. Həmin vaxt Müdafiə Nazirliyinin Hüquq İdarəsinin rəisi Rauf Kişiyev də orada olub. Rauf Kişiyev dedi ki, bunları başa sala bilmirəm ki, belə olmaz. Onun sözlərinə görə Tərtərdə istilaya rəhbərlik edən şəxs o zaman korpus komandiri olan general Hicmət Həsənov, korpusun hüquq şahsı Fuad Ağayev idi. General ifadəsində dəniz piyadalarının komandiri Cəfər Səidov və təbəliyyindəki heyətin Tərtərə gəlib orada hərbiçilərə qarşı işkəncələrə də iştirak etməsindən də danışır. Dəyərlilər izləyicilərimiz yərgəlmişkən Cəfər Səidov Ali məhkəmənin hakimi Əziz Səidovun oğludur. Vəsitatı olduğu kimi diqqətinizə çatdırıram, mən Fuad Ağayevə baş verənlərə görə irad bildirmişdim, o da Hicmət Həsənova çatdırmışdı. Hicmət Həsənov zəng edib deyib Diqqətnəmişi verin. Rəsim Əliyev deyir ki, general. Mən deyə Fuada irad bildirdim. Fuad Hökümətə dedi, görüşmə deyinib. Passessorlar Nazir və Başqərargər rəisinin göstərişi ilə həyatda keçirilir. Lap 100 nəfər ölsə belə araşdırma. Eşitirsiniz? Bu ifadə general ifadəsidir, üzrəçi ifadəsi deyil. General Rəsim Əliyev ifadə verir məhkəmədə artıq. Bitti bu şeylər. Məhkəmədə ifadə verir. Ki mən irad bildirdim Fuad Əliyevə. Fؤad Əgəyev Hökmətə dedi. Hökmət də dedi ki, bu Müdafiə Nazirinin şəxsən zəkirəsinə onun tapşırığıdır. Nə qədər ödür olsun, şuru görün. Fikir şey verin davam etməliydi mənim işimə qarışma. Rəsməliyev ifadəsinə belə deyib. Baxın dəyərli izləyicilərimiz, doğurdan da sensasiyon bir ifadədir bu ifadələr. Adlar çəkilən şəxslər var, tərtər -tər hadisələrində işgəncəyə məruz qalan, zərər çəkənlər isə tələb edib ki, müdafiə naziri Zakir Həsənov, o dövrdə baş qərargah rəisi olmuş Nəcmiiddin Sadıqov məhkəməyə gəlsinlər və burada konkret adlar da çəkilir. Əziz tamaşaçılarımız, həmin adlarla da bağlı məhkəmə hərəkətə keçməliydi, o şəxslər gətirilməliydi məhkəməyə və cəzalandırılmalıydılar məsuliyyətinə cəlb olunmalıdır. General məhkəmədə sensasiyon ifadələr verir. Eşk olsun, eşk olsun dostlar, bəli. Bu deməli ifadə səslənibdir Vüsal Ələskərov məhkəməsində. General Rəsim Əliyev, sağ olun. Bax bu adamdır o general. İstərimontaniyasınız. Gəldi ifadə verir ki, bəli, belə olubdu. Mən ay 9.70-əm. Mənə qədər isə Kərim Kərim Məliyev orduldu. Yəni Kərim Vəliyevin gözünün qabağında lom soxub öldürüblər əskər və zabitlər. Kərim Vəliyevin də vəzifəsi şəxsiyyət üzrə əkilə müdafiə nazirinin müavinini idarə edən rəhbər ol müavin olubdur. Doğru, həyətsizcə su necə vaxtı? Rəsim Əliyev bir general kimi indi orada nə günah olub olmayıb mən deyə bilmərəm. O da yəqin ki başqalarının ifadəsinə çıxacaq oza sab olsun ki bir general kimi çoxmasa tərbiyə göstədib. O zaman baş verənləri açıb deyir məhkəmədə. Bu gün mən Rəsim Əliyevin istintaqda verdiyi ifadəni sizə bütövlükdə təqdim edəcəyəm. Məhkəmədə olanlar diqqətlə izləyəcəksə görərsiz ki, məhkəmədə verdiyi ifadə ilə istintaqda verdiyi ikin ifadə arasında hər hansı bir ciddiyyət varımı.